Həyata keçirilmiş istintaq əməliyyat tədbirlərinin nəticəsində itkin düşmüş daha bir hərbi qulluqçunun şəxsiyyəti müəyyənləşdirilərək meyitinin aidiyyəti üzrə verilməsi təmin olunub. Bununla bağlı hərbi prokurorluq məlumat yayıb. Hərbi prokurorluq orqanlarının və dövlət təhlükəsizliyi xidmətinin əməkdaşlarının iştirakı ilə silahlı qüvvələrin hərbi qulluqçularından ibarət axtarış qrupları tərəfindən vətən müharibəsində itkin düşmüş hərbi qulluqçularımızın axtarılaraq tapılması istiqamətində müntəzəm iş aparılır. Hərbi prokurorluq orqanlarının əməkdaşları tərəfindən təxirəsalınmaz istintaq hərəkətləri, çoxsaylı ekspertizalar zərurət olduqda məhkəmə-genetik ekspertizası keçirilməklə həlak olmuş şəxslərin şəxsiyyətinin tam müəyyən edilərək ailələrinə təhvil verilməsi təmin olunur. Ötən dövr ərzində şahidlərin dindirilməsi və ifadələrinin yerində yoxlanılması, mobil telefon nömrələrinin anten məlumatlarının götürülməsi və digər zəruri istintaq hərəkətlərinin icrası yolu ilə itkin düşmüş hərbi qulluqçuların meyitlərinin olduğu ərazidə, o cümlədən basdırıldığı yerlər müəyyən edilərək müvafiq qaydada götürülüb, müayinə olunub və şəxsiyyətləri müəyyən edilərək yaxınlarına təhvil verilib. Bildirib ki, birgə həyata keçirilmiş istintaq əməliyyat tədbirlərinin nəticəsində itkin düşmüş daha bir hərbi qulluqçunun leytenant Yusifov Əli Sülətin oğlunun şəxsiyyəti müəyyənləşdirilərək meyitinin aidiyyəti üzrə verilməsi təmin olunub. İtkin düşmüş digər hərbi qulluqçuların olduqları yerlərin müəyyən olunması məqsədi ilə istintaq əməliyyat tədbirlərinin icrası davam etdirilir. Eləcə də axtarış qrupları tərəfindən hazırda intensiv işlər aparılır.